Hörmətli izləyicilər, bugün KB96 markalı kərpicdən manqalın sütunları üçün, ayaqları üçün necə bəzək açılır, onu sizlərə təqdim eləyəcəyik. Materialımızın uzunluğu 60 cm, eni 23, qalınlığı 9 cm-dir. Material çox gözəl, keyfiyyətli bir materialdır. Gözəl bəzəklər alınır. Materialı Saray qəsəbəsində yerləşən Səmən qardaşımızdan əldə eləmişik. O da davamlı mallar mağazasından. Buyurub baxa bilərsiniz. Belə bir bəzək forması alınır. Manqalın sütununda çox gözəl görsənir. İşimiz tam hələ hazır deyil. Manqalın sütununda daşlarımızı yerləşdirəndə bir daha çəkilişimizi sizə təqdim eləyəcəyik.